Sizlərə şəxsi evimizin təqdimata gəlmişik. 3 sota yaxındır dostlar. Həyətə 2 dənə maşın rahat, hətta üçü də yerləşər. Şəxsi belə ev, yerdən də kürsülüdür. 5 otaqlı ev, qiymət də dəyərindən ucuz, 48 min manata. Ən əsas da qazla işıq sayğacı var. Bax, qapı da açılır, birbaşa yola çıxırsan. Qaz, işıq sayğacı var, suyu da quyu suyu. Təmirə biraz ehtiyac var. Girdim, belə bir koridor kimi sistem yaradıblar. Yəni təmir işləri gedirmiş, yarımçıq saxlayıblar. Bura zal otaq sayılır. Baxın belə. Sağda dən mətbəx. Yüngül təmir eləyəsən, gir yaşa evdir. Burada bir yataq, aboylar təzə çəkilib. Bu ikinci yataq ya da bunu zalda saymaq olar. Bir dənə də burada belə yataq otağı var. Qaranlıqda biraz pis düşür. Və buradan da gedirik koridorun kəllə hissəsinə, sanitar qovşağı salıblar. Buranı da istipol eləmək olar. Qoşa daşla tikilmiş evdir. Bura sanitar qovşağıdır, görürsünüz. Buradan da hətta bir dənə otaq artırma eləyiblər. Baxın, yəni buna biraz əl gəzdirib təmir elə, bunu da otaq kimi evə qatmaq olar. Bax, belə hissəsi də var. Yəni bu artırma otaq kimi də ya yay mətbəxi kimi də istifadəyə yararlıdır. Bunu saysaq 5 otaqdır. Bəli, bu evin qiyməti 48 min manatdır. Yüngül təmirə ehtiyacı var. Tələsin dostlar. 3 sotada yaxındır.